bazarıyla mənim toyumu gördü. Gəlin Tuvazda Pəkəndən gəlin köçdüm. Və salam çıktı tamam. Bir Gəncədə qarına bici koydu gəzir. Bir doğan da gəlib evine saçılır. YouTube'a yazın. Güzel kardeşin evine konak gedibdi. Onda eve bakarsınız ki İtabrında evdir. İtabrında. Ben ev istəmirəm. Vicdən də cicdən də əmələ gəlməmişəm. Atamın qanı var. Qanımda. Oraya yazdıracağım inşallah. Asan xidmətdə. Bacımın adında yazacağım. Anamın adında yazacağım. Məhkəmə quramda anam da qalxacaq. Bacım da qalxacaq. Çünkü bacım saxta işlə məşğul olubdu. Bacım Allah'ı qol çəkdiribdi. Oxumamış eləməmiş. Onu avtomatik ağzına sıçrayıqdan çıxarlanır. Qanunları bilmir. Mən qanunları araşdırmışam. Sen de good bak git telefonla danış sonra gel. Ha. Ay güzel. Şimdi o pul olanlar var. Hamısı xoşbəxt də yaşayır. Baxırlar ki... Allah'ım olsun kardeşim. Baxırlar ki, gözəl necə xoşbəxt yaşayır. Valla o pul olanlar xoşbəxt yaşaya bilmir. Baxıb çıxırlar. Valla ben bunu valla bu sözlerimden nəticə çıxardım değil mi? Ben anamla kardeşim bacımla prensip aparacağım. Hamının pulu ola bilər, amma hamının xoşbəxtliyi ola bilməz. Ay sana kurbanım dünən yok uşaq. Atası gilə gedibdi. Atasının evine gedibdi. Bu günlərim nənəsiyle dədəsi uşağı gətirib. Uşağın nənəsi Füzulini görübdü. Bilmem harada görübdü. Deyibdi ki uşağı sənə tapşırım sən də Allah. Bir dənə deyib gözəli qoyma uşaqla dalaşmağa. Mən də anlayam da, dalaşaram da, vuraram da, döyərəm də, söyərəm də. Güz yolda. Ay güzel, kətlisən də yəqin ki, paya bilirsən nədir? Odun, zat, nə bilim mən, oflovla. Bəli. Elə görmüşük, bizə elə bir ki, öpüb gözlərini sıkırlar. Ay güzel, döyülməmsən uşaq vaxtı. Ay mənim anam. Oğlu kürəyimdə sınıb, Ay söhbətdir. İndi deyirlər ki, uşağı döymək, uşağı döyürsən də cinayətdir. Ay mənim anam. Oğluya nətər atıbsa, topuğuma giribdi. Onda nişanlıydım. Bak, tut da bizim yaşayışımız, biz bunu görmüşük. Radyoda zəh gəlmişdi, ona görə çıxdım, bağışlayın. Bildim benim. Get kardeşimin canlısına. YouTube'da da var. Kardeşimin canlısına. Kim girsin? Soğuk şeyler. Kim girsin? De bir sen adını çektiğim. Ha, Ceyhun, o Bu canlı attı. Kardeşim canlı açıptı. Kardeşim canlısına bu koşurdu. Koşulandan sonra torpaq seyahıtı. Anam da əli qolu o anda danışır. Deyir ki, mən də burada kirayədə qalam hamısı. Ay ana, gönlü ana olaydın, böylüyü eləydin. Ne oldu? Arif əmi rəhmətli, Allah rəhmət eləsin, torpağın sanda yaşasın. Allah qəbrin nurla dolsun. Arif əmi rəhmətlik, tanıyırsan da kətçi Arif əmini. Allah rəhmət eləsin, tanıyırım. Arif əmi bana andın sən, onun qardaşlarının adı Arif'dir, Tofiq'dir, bir də adı nədir Elma? Rafi, ölenler var rəhmət, qalanlar var can sağlığı. Sən də ölenlər var. Qardaşların payını ayrı-ayrı. Ay maşallah. Bir dənə balaca eşiğini, kətdəki eşiğini. Rizvan, Ruslan, Frola.
Arifəm rəhmətli sağlığında Rəhmət. bu torpaqları bölübdü eşiyi. Deyir bu kızımın, bu oğlumun, bu da bu oğlumun. Ha. Gel sabahlarım ben dünyanı köçəndə dalaşmasınlar. Kardeş bacıyla, bacı kardeşten düşman düşməsin. Gözəl, çox adam hindi elə deyir da bir dəqiqəm. Onsuz da hindi elə deyir amma. Amma benim anam ne vardı? 4 tane uşağı düşman saldırdı. Estağfurullah. Böyük böyük o neydi? Balaların yanına toplayırdı. Cüce kimi. Deyirdi ki balam ne kadar sağamsa ben boşanmışam da bina evinde ben qallam. Ha. Ha. Gün boşandım. Səhərsi günü getdim anamın üstünə. Anam mənə dedi ki, get qəhbəlik elə, Bəs. balaları saxla. Bəs. Bunu kiçik pirələr də bilir, bunu hamı bilir. Amma o şeyi əl atmadım. Getdim icra başına Səbuhi müəllimə dedim sağ olsun. Səbuhi müəllim mənə işə qoydu. Sağ olsun. Kardeşim lapatkanı attı. Getdi topuğuma dəydi. Dedi sənin yetimləri mən saxlamayacağım. Ha. Kardeşim. Məni anamla qardaşım yağışlı gündə qapıdan çıxartdı. Amma mən bunların qurmalarını bilməmişəm. Mənim yoxdur. Analar sən nə istəyir? Mənim? Yox. Gəl həqiqətdə danışaq. Anaların sözünü danışaq da. Anaların haqqına girmirəm. Anaları çox istəyirəm. Amma analar belə deyir də. Qıza qarşı, ha, qız da onun evladıdır, qız da onun mən qarnından çıxıb, oğul da onun qarnından çıxıb, atanın belindən gəlib qız da, oğul da. Yəni ki, eyni şeydir, fərqi nədir ki? Amma analar nə deyir? Mənim oğlum var, bu oğul da gedir bir dənə gəlini alır, bir dənə qız alır. Heç diyor ki, var, aman gəlməsin, analı o şeyə, nədir? Ey Allah, o qocalar evinə. Bana deyir ki, oğlum var. Mən oğlum sıxılmışam. Qızım, get daha hara gedimsən, get başqa çarə qıl. Amma oğul da gedir, qız alır. Qız deyir ki, anamı qoy günən qocalar evinə. Gəlmə. Amma qıza o dəyəri versəydi, qız deyərdi ki, and olsun, mən xoşbəxt olsam belə, o xoşbəxtliyimi dağıdaram, amma anamı atmaram. Oğul deyir ki, mənim həyat yoldaşım, sən düz deyirsən, mən anamı qoymalıyam qocalar evinə. Bunu görmüşük də biz. Vallahi, bu olur. Nə bilim, eyvallah. Olmayıb qardaş, sən indi bilmirəm, sən mənə tanıysan. Eləslər çox olub. Canı de. Vallahi, mən həqiqəti deyəndə heç kim deməsin ki, bu nə danışır, deməyək də, olub demə. Nə biləm, mən tək gəl, bax. Vallahi səhv deyirəm sənə. Yenə səhv deyirsən. Hamı gözələ yazsın ki, iz onu atqına aşağı. Hamı yazsın, əgər səhv deyirəmsə. Quran haqqı belə olur. Kardeşim, Kur'an ortasından değilse. Benim anam birinci yoldaşımdan aileliydim, boşanmamıştım. Benim anam bir tane bak bunu vermiydi. Ben niye kredite borcum var? Ha, bak vermə qal. Bak, analar olub ki, qızına elə bir ki, bilsin də, yarı Rusçadır nə desə, palojnası olan qızına deyib ki, mən bu sənə verə bilmirəm, oğluma saxlayıram, verməyir. Amma ana onun üstündə yatmayıb, gelir ki, qocalar evində yatıb. O oğla gələn qız bilir, mən gəlmişəm sənin anavın ayağını yumağa. Mənə bura növkər gətirmirsən, apar anam qoy qocalar evinə, biz xoşbəxt olaq. Bu da olmur ama. Kız, Sen güzel de kurtulsun. Evet. ben kaynatasının elin yanı dava kırgın salıp, gel anasına başlasın, anasına bakır. Ama oğul bildirir, Gel. sen düz değilsen. Ben bunu çoktan eləməliydim. Ben anamı qocalar evinə çoktan koymalıydım. Hayatım yoldaşım. Ha, böyle de eləmiyim ben ha. Bu vaxt öyle değil. Kaça hanım gələcəyik.
Necə bu getdi? Bax, qardaşım, mənim anam mənə birinci ailəmdə cehiz verməyibdir. Dənədə. Yıxıl yat gəlin, şey asacağım səni. Bax, mən heç kəsi qoşmayacağım, bir dənə bu bəydə, iş yoldaşımdan başqa. Ay gözəl. Mənim anam mənə bir dənə də Gözəl. cehiz verməyibdi. Ay gözəl. Sözü gül. Zəngül kəsdə, danış qutar zəngül kəsdə. Sözü gülle kəsirəm. Gör nə deyirəm. Ceyhundur mən zəng edirəm. Deyir ki, gözələtlə mən qoşsun. O deyir mən düzgün başa düşməyib. Qoy açıqlayayım. Sonra qoşarım, darıxması sözü danışım. Hə, yaxşı. Bu, anam mənə bir dənə də cehiz verməyibdi. Mən bura Qaradoğa köçəndən sonra, işə girəndən sonra 2001 kredit aldım, 2001 kredit aldım, 3001 kredit aldım. Ha. Mən niyə banka borcum var? Niyə? Banklar tapar burada tutub dırhadı zəng eləyir.